Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı yaradılmış əlaqələndirmə qərargahının nəzdində müvəqqəti idarəetmə mərkəzi tərəfindən Xankəndi şəhərində müvafiq tibbi xidmətlərin təşkilinə başlanılıb. Prezident administrasiyasından verilən məlumata görə, Azərbaycanın səhiyyə qurumlarının məsul şəxslərinin iştiraki ilə ixtisaslaşdırılmış tibbi heyət, o cümlədən müxtəlif tibb mütəxəssisləri, 7 ambulans və təcili tibbi yardım briqadası Xankəndiyə əsəmlənilib. Şəhərdə əhalinin cari tibbi və sanitar epitemoloji vəziyyəti qiymətləndirildiləndən sonra növbəti müvafiq addımların atılması nəzərdə tutulur.